Abş senatı Ukrayna, İsrail və Tayvana yardım paketini təsdiqləyib. We actively working for peace. Birləşmiş Ştatlar Qəzzada 6 həftəlik atəşsəlsə bağlı plan hazırlayır. Yeməndəki húzlə İrana gedən yük gəmisini vurub. Gəmiyə cüzi ziyan dəyib. İndi sada ətraflı. AB Senatı çərşənbə axşamı erkən saatlarda Ukrayna, İsrail, Tayvan üçün 95 milyard dollarlıklı yardım paketini təsdiq edib. Lakin qanun layihəsi Respublikaların çoxluğu təkdil etdi, Nümayəndələr Palatasında hələ də etirazlarla üzləşir. Senat qanun layihəsini 70-29 səs fərqi ilə qəbul edib. Belə ki, 20-dən çox Respublikacı çoxluqda olan demokratlara qoşularaq onu dəstəkləyib. Ukrayna prezidenti Volodimir Zelenski tez bir zamanda minnətdarlığını bildirib vədi edib ki, ABŞ-ın yardımı insanların həyatını rus terrorundan qurtarmağa kömək edir. Amerika-nın yardımı Ukrayna-da sülhə yaxınlaşdırır və qlobal sabitliyi bərpəa edir. Və bu da bütün Amerikalılar və bütün Azad Dünya üçün təhlükəsizlik və rifahın artması ilə nəticələnir. Zelenski X-də yazır. Siradın çoxluq lideri Çaxşümür deyib ki, qanun layihəsinin təkcə bizim milli təhlükəsizliyimizə deyil, təkcə müttəfiqlərimizin təhlükəsizliyinə deyil, qramdemokratiyasının təhlükəsizliyinə böyük təsir olacaq. Bu qanun layihəsi ilə Sirad bəyan edir ki, Amerika rəhbərliyi əl çəkməyəcək əylməyəcək. uğursuzluğa düşər olmayacaq. Şumel yekun səsvermə nəticəsi elan ediləndən sonra deyib. O, hər iki partiyadan qanunvericilərin dəstəyinin olduğuna işarə edib və Nümayəndələr Palatasında səsvermənin də bənzər nəticələnəcəyinə dair əminliyini ifadə edib. Ancaq Nümayəndələr Palatasında disoblikaçılar Ukraynaya əlavə yardıma etirazlarını, Abş-Meşkə sərhədində təhlükəsizliyə baxlı tədbirlərin görülməsinə dair çağırışlarla əlaqələndiriblər. Nümayəndələrin paltasının speakeri Mike Johnson bazar ətəsi deyib ki, prioritet dünyaya əlavə xarici yardım göndərmədən əvvəl Amerikanın öz sərhədində təhlükəsizlik təmin etməkdir və Senatın hazırki qanun layihəsi ölkənin üzləşdiyi ən mühüm məsələlərlə bağlı səssizdir. Senat respublikaçıları ötən həftə Albaş Meksika sərhədində hər gün minlərlə miqrantın Birləşmiş Ştatlara axınını azaltmaq üçün məhdudiyyətləri gücləndirmək müddələri ilə birlikdə xarici yardımu da əhəyət Təsadən qanun layihəsinin təsdiqlənməsinə əngəl olublar. ABŞ-ın sabiq prezidenti Donald Tramp səhhətlə bağlı qanun layihəsinin kifayət qədər sərt olmadığını bildirərək ona etiraz edib. Respublikaçı qanunvericilər də həmçinin. Senat sadəcə yardım paketi üzərində səs vermə keçirib. Çeşəm baxış məhsul təsdiq olunan paketə Ukrayna üçün 61 milyard, İsrail üçün 14 milyard və Hind Sakyan Okean regionundakı tərəfdaşlar, o cümlədən Tayvana dəstək üçün 5 milyard dollar və başqa yardımlar daxildir. Pentagon Ukraynaya ən son yardımını 2023-cü ilin dekabrın 27-sində göndərib. Birləşmiş Ştatlar Qəzzada döyüşlərin dayandırılması üçün 6 həftəlik atəş yasağı ilə bağlı danışıqlar aparır. Bu nöqbüş prezidenti Joe Biden Yordaniya kralı II Abdullah ilə Vaşinqtonda keçirilən birgə brifinqində deyib. Biz həm Fələstin, həm də İsrail xalqlarının sülh, təhlükəsizlik və ləyaqətinin naminə fial işləyirik, deyə Biden bildirib. Onun sözlərinə görə, Qəzzədə 6 həftəlik atəşkəs bir tərəfdən İsrailli girovların buraxılmasına, digər tərəfdən Qəzzə sektoru sakinlərinə humanitar yardımın artırılmasına kömək edəcək. Baydenin fikrincə, belə müvəqqəti atəşkəs regionda davamlı sülhün qorunması yolunda ilk addım olardı. Bayden həmçinin Qəzanın cənubundakı döyüşlərdən qaçaraq Misirlə sərhətdəki Rəfa şəhərinə sığınmış dinc sakinləri qorumağa çağırıb. Beynəlxalq humanitar təşkilatlar Rəfaha 1.3 milyon Fələstinlinin sığınıldığını deyirlər. Abşreprezidenti Rəfahda sığınacaq tapmış azı 1 milyon insanın təhlükəsizliyinin təminatı üçün İsrailə etibarlı plan olmadan ora qorudan əməliyyat keçirməkdən çəkinməyə çağırıb. Avropa İttifaqının bir sıra üzvləri də İsrailə Rəfaha basqın etməməyə çağırıb. Misir İsraillə sür sözləşməsini dayandırmaqla hədələyib. İordaniya kralı 2-ci Abdullah isə Qəzzədəki müharibəni dərhal dayandırmağa çağırır. O, Rafaha hücumunu qəbul edilməz adlandırır. Ondan sonra humanitar fəlakətin başlanğıcını deyib. İordaniya və digər ərəb ölkələri İsrailin hərəkətlərinə tənqidi yanaşır. Qəzzədəki əməliyyatın dayandırılmasını tələb edirlər. Dünyaya baxış proqramımız desiniz. Ab şərbi rəsimlərin bildirişinə görə Yəməndə İranın dəstəklədiyi hücullar bazara ətəsi Qırmızı dənizdə İranə gedən yük gəmisinə 2 raket atıb. Cəmiyyət üzü ziyan dəyisə də, lakin xəsarət alan olmayıb. Yemen nəqliyyatı mənbələri bildiriblər ki, səhər tezliklə endirilən zərbələr göründüyü kimi Qəzzədə İsrail həməs müharibəsində Fələstinlilərlə həmrəylik olaraq beynəxalq gəmiçlərə hücumlara başlamasından bəri Husilərin İrana gedən gəmrini hədəf aldığı ilk hücumdur. İranın dəstəklədiyi Husil müntəqatları Yemenin Husilərin nəzarətindəki bölgələrindən Pop Elmandep Instagram-ında iki raket atıb. ABŞ-nin mərkəzi komandanlığı əvvəllər Twitter kimi tanınan X sosial media saytında bildirib. Hər iki raket Qırmızı dənizdən keçən Braziliyadan qarğıdalı daşıyan Yunanıstana məxsus Marshall adaları bayrağı altında. MV Vistar Iris kargo gəlməsinə doğru atılıb, məlumatda deyilir. Gəmi dənizdə fəaliyyətə yararlı olduğu, cüzi zərər dəydiyi və ekipaşın heç bir xəsarət almadığı haqqında məlumat verib. Stcom rəsmiləri X sosial media platformasında bildirib. Qeyd edək ki, MV Vistar Irisin təyinat yeri İranda Bəndər İmam Xomneyi limanıdır, məlumatda qeyd edilir. Xoslərin hərbi sözçüsü Yahya Sarı televiziyaya verdiğı açıqlamada gəminin Amerikaya aid olduğunu, dəniz nəqliyyatı daşımalarına mütəxəssis Iris Marshall adaları bayrağı altında üzən gəminin Yunanıstana məxsus olduğunu deyib. Centcom və Kupler məlumat və analitik qrupu tərəfindən gəminin nəqliyyatı izlənilən təhlillərinə görə Star Iris Braziliyadan İranə qardal yükü daşıyırdı. Star Iris İranə yük daşıyan hər bir gəmi kimi, bəlkə də gəminin təyinat yeri nəzərə alınsa, İranın dəstəklədiyi dost sayıla bilən hüsrələrə hücumlarından qorxmadan Qırmızı dənizdə hərəkətini davam etdirib, deyə Kuplerin Kənd təsərrüfatı məsələləri üzrə baş mütəxəssisi və analitiki İshanu Bohano bildirib. Regional təhlükəsizlik rəsmisi hücumun İranın hüsrələrə nəzarət etmədiyini və müstəqil hərəkət etdiyini göstərmək üçün təşkil edildiyini və hüsrələrin səhranı əvvəlcədən məlumatlandırdığını deyib. Yemendə ölkənin ən sıx məşqiləşdiyi bölgələrinə nəzarət edən husi militanları noyabrın ortalarından bəri beynəlxalq ticarət gəmlərinə dəfələrlə hücum edib. Gəncəlik və sığorta mənbələrinin bildirdiyinə görə, onların hədəfi ABŞ, Britaniya və ya İsrail ilə ticarət əlaqələri olan gəmlər olub. Hücumlar bir neçə şirkətin Qırmızı Dəniz səyahətlərinin dayandırılmasına, Afrika ətrafında daha uzun və daha bahalı marşrutlar seçməsinə, ABŞ və Britaniyanın döyüş təyyarələrinin yəmnə cavab zərbələri endirməsinə sövq edib. 3-cü Respublika platformasının həm təsisçisi Araz Əliyev 7 fevralda Azərbaycanla keçirilən prezident seçkilərinin nəticələrini şərh edib. O qeyd edib ki, seçkidə Vahid namizəd qalibdir və nəticədə onun qələbəsi ilə bitdi. Əncəlik də onu qeyd eləyim ki, Azərbaycanda təşkil olunan növbədən kənar prezident seçkiləri ilk növbədə Azərbaycan hakimiyyətinin son illərdə, yəni 2020-ci ilin etibarən hərbi sahədə qazandığı uğurlar üzərindən özü üçün apardığı bir PR kampaniyasının tərkib hissəsidir və daha çox Xalqdan mənimə etimat qazandığımı və xalqın ona qarşı son illərdəki fəaliyyətlərindən dolayı etimadın yoxlanması kimi qiymətləndirmək olardı. Amma təbii ki, könül istəyərdi ki, bu bu cür şərtlərdə hansı ki, hakimiyyətin açıq-aşkar xalqdan müəmməndə bir səs alacağı gözləntisi də var idi və bu şərtlərdə ən azı demokratik bir seçkinin keçirilməsi və seçkilərdə mümkün qədər şəffaflığın təmin olunması ən arzu olunan amillərdən bir idi və bir çoxu da bunu bucuq olacağını düşünürdü. Çünki nəticənin müsbət olacağına bir şübhə yox idi demək olar ki. Amma qəribə şəkildə hakimiyyətin bu seçkidəki davranışları, yəni bu hipotezin heçə doğru olmadığını göstərdi. Çünki hakimiyyət nəticə etibarilə biz artıq 8 fevralın üzündən baxdığımızdır və daha aydın oldu ki, Nəticədən heç özü də əmin deyil. Hətta o dərəcədə əmin deyil ki, seçkilərdə o ənənəvi əvvəlki illərin seçkilərinə seçkilərlə müqayisədə demək olar ki, eyni dərəcədə ə, saxtakarlıqlara, eyni dərəcədə karuselə və müş ə, azad müşahidəçilərin iştirakına və müstəqil müşahidəçilərin iştirakına maneçilik törədildi. Və nəticə itibari ilə ortaya seçkidən daha çox bir şou çıxmış oldu. Platforma olaraq həmçinin özüm də şəxs olaraq düşüncəm budur ki, zaten başlanğıcdan etibarən, hətta seçkilərə o ilkin namizədlərin qeyd olunması prosesi itibaqən ortada bir qeyri-leqitim fəaliyyət var indi bir qeyri-leqitim hakimiyyətdir. Çünki 6+1=1 məntiqindən belə deyək də baş verən bir seçkidə hər hansı bir leqitim nəticələr çıxacağını gözləmək və onun demokratik bir şəraitdə keçiciyini gözləmək mümkün deyil. Hətta belə nümunələr var ki, yəqin ki, nəticələri bə çox izləyicimiz görür. Seçkilərdə iştirak etmək üçün gərəkli olan imzanın belə seçkilərdə toplanan namizədlər var. Yəni bu bir daha prosesin nə dərəcədə bayağı və qeyri-ritim formalaşdığını göstərir. Sadəcə müəyyən bir şəxslər görüntüdə rəqabətli təminə məczi namizəd olublar və halda ki, yeganə vahid bir namizəd var orada, yəni tək bir adam namizətdir və nəticə də hər hansı formada dəyişmir və onun ə, belə deyək də qələbəsi ilə nəticələnir. Biz yaxşı bir seçki institutu var, amma bu seçki institutu təbii ki, demokratik deyil, üzərində çoxlu işləməlik olmalı. Ümumiyyətlə bu seçki adlandırmaq belə doğru deyil, amma ə, bu gedişat onun göstərdiyi bir müddət sonra bu seçki anlaşışı özü də sıradan çıxa bilər, ümid seçkiçi gəlməyə bilər. Biz buna doğru gedirik. Üz bunun bir çox siyasətçiləri, siyasi fəallar ilkin xəbərdarlığını eləyirlər. Biz də hər şüşümüzdə bunu qeyd etməyə çalışırıq. Amma belə görürəm ki, o, o yəni hələ ictimai o ə, tam yaşamadan, tam başına gəlmədən bunu tərk eləmək istəmir. Proqramlarımızı bizim veb saytımız amerikaninsesi.org-dan izləməyi unutmayın. Ən son məlumatları bizim Instagram hesabımızdan da əldə edə bilərsiniz. Amerikanın səsi azad mətbuatə çıxış imkanı donorə informasiya çatdırmaq üçün bütün sosial media vasitələrindən aktiv şəkildə istifadə edir. Instagramda bizi Amerikanın səsi yazmaqları izləyə bilərsiniz. Bundan əlavə Amerikanın səsinin Telegram kanalını da izləməyi unutmayın. Günəlik xəbərlər və məlumatlar digər sosial media vasitələri ilə yanaşı Telegram kanalımızda aktiv şəkildə yayımlanmaqdadır. Telegramda VEO Azərbaycan adlı kanalımız abunə olmaq mümkündür. Amerikanın səsinin efirindən mən Bayram İscəndərov. Bu gün sizinlə sağlaşım. Hələlik.